Belarus-Polşa sərhədində yaranmış migrant problemi Avropa İttifaqı ölkələrinin gündəmində yer alan əsas məsələlərdən birinə çevrilib. Böhran getdikcə dərinləşir. Ölkələr arasında ciddi gərginlik yaşanır. Daha ətraflı sıradakı sujetdə. Belarus-Polşa sərhədində yaranmış migrant problemi Avropa İttifaqı ölkələrinin gündəmində yer alan məsələlərdən birinə çevrilib. Ekspertlərə görə insan hüquqları və sərhədlərin toxunulmazlığını əsas götürən Avropa İttifaqı situasiya ilə bağlı çətin seçim qarşısında qalıb. Məsələyə sərhədlərin toxunulmazlığı nöqteyi nəzərdən yanaşdıqda, Polşa hökuməti bu istiqamətdə addımlar atmağa və sərhədi pozmağa çalışan şəxslərə qarşı adekvat tədbirlər görməyə başlayıb. Yaxın Şərqin müxtəlif ölkələrindən gələn sayları 5000 nəfəri ötən miqrantların Polşa-Belarus sərhədlərində toplanmasının arxasında rəsmi Minskin dayanması ilə bağlı ciddi iddialar səsləndirilir. Hətta Qərbin bir sıra nüfuzlu nəşrləri bununla bağlı xüsusi araşdırma apararaq sübut etməyə çalışırlar ki, miqrant problemi süni şəkildə təşkil olunub. Prosesdə Rusiyanın da iştirakı istisna edilmir. Polşa və Latviyanın rəsmi nümayəndələri miqrant böhranının arxasında dayanan əsl maraqlı tərəfin Kreml olduğunu bildirirlər. Politoloqlara görə isə Avropa İttifaqı bu məsələni tezliklə həll etməlidir. Əks halda böhran getdikcə dərinləşə, siyasi və hərbi gərginliyə səbəb ola bilər. Böhranın dərinləşməsinin əsas səbəbi yenə də kollektiv Qərbin yürütdüyü siyasətdir. Çünki NATO və onun müttəfiqləri Əfqanistandan öz kontingentini çıxarandan sonra humanitar böhran yarandı. Ona görə də Avropa İttifaqı Belarus hökuməti ilə birlikdə həmin şəxslərin öz evlərinə qaytarılmasını təşkil etməlidir. Əks təqdirdə düşünürəm ki, həmin şəxslərin güc orqanlarına qarşı zor tətbiq etməsi müşahidə oluna bilər. Hətta Belarusiyada həyəcan siqnalının verilməsini də biz müşahidə edirik ki, hər hansısa Polşa tərəfindən Belarusiya sərhədlərinin pozulması və miqrantlara güc tətbiq etmək fonunda Belarusiya ərazisinə daxil olma müşahidə olunarsa, Belarus da susmayacaq və ola bilər ki, potensial Polşa-Belarus gərginliyi yaradılsın. Böhranla bağlı Belarus rəsmiləri də müxtəlif açıqlamalarla çıxış edirlər. Ölkə prezidenti Aleksandr Lukaşenko BBC-yə müsahibəsində Belarusla Polşa arasında yaranmış böhranın Rusiya və NATO arasında nüvə müharibəsinə qədər gedə biləcəyini deyib. Stat, əgər biz burada, Belarusda müharibəyə başlasaq, NATO və Rusiya da qoşulacaq. Bu isə nüvə müharibəsi deməkdir. Statın sonu. Polşa tərəfi isə Belarusu tranzit və ticarət yollarının bağlanması və digər sərt sanksiyalarla hədələyib. Ölkənin baş naziri Mateusz Morawiecki bildirib ki, hər şey rəsmi Minskin addımlarından asılıdır. İndi Polşa yalnız Kuznitsa sərhəd keçid məntəqəsində bir avtomobil keçidini bağlayıb. Baş nazir deyib ki, daha ciddi sanksiyalar, o cümlədən Polşa-Belarus sərhədinin bağlanması barədə düşünürlər. Hava şəraitinin getdikcə əlverişsiz olması, ərzaq ehtiyatlarının tükənməsi miqrantların həyatını çətinləşdirir. Miqrantlar Belarus rəsmilərinin onlara sərhədi keçməyə məcbur etdiyini, Polşa səlahiyyətlilərinin isə sərhədi keçənləri Belarusa geri qaytardığını bildirir. Mövcud situasiya miqrantların hüquqları ilə bağlı məsələni gündəmə gətirir. Miqrant məsələsini çözmək üçün gün beynəlxalq hüquqda konvensiyalara böyük ehtiyac var. Çünki mövcud olan konvensiyalar miqrasiya problemlərini dəqiq həll edə bilmir. Miqrasiya problemini həll etməkdən ötürü gərək miqrantların dəqiq status müəyyənləşə, dəqiq onların hüquqları müəyyənləşə, qəbul edən tərəfin hüquq vəzifələri müəyyənləşməlidir. Miqrant gəldiyi ölkədən həmin ölkənin məsuliyyəti müəyyənləşməlidir. Yəni, bunlar hamısı havadadır. Miqrantlar elə kütləvi sayda haydi deyərək gedir. Əslində qalsa, bu böyük fəlakətdir. Bu, humanitar fəlakətdir. Nə beynəlxalq humanitar hüquq bunu düzəməli tənzimləyə bilir, nə də ki, beynəlxalq hüquq. Dünya miqrasiya hesabatına əsasən 2010-cu ildə Avropa 73 milyon miqranta, yəni dünya üzrə miqrantların üçdə birinə ev sahibliyi edib. Həmin ilin sonunda qaçqınların ümumi sayı isə 1,6 milyona bərabər olub. Statistik göstəriciləri əsasən yeni sığınacaq axtaran şəxslər üçün əsas təyinat ölkələri arasında Fransa və Almaniya yer alıb. Bununla yanaşı Serbiya Avropadakı ən böyük miqrant əhaliyə malikdir. Burada 228 mindən çox məcburi köçkün və 73 min 600 qaçqın var.